İran Daxili İşlər Nazirinin əmniyyət məsələləri üzrə müavini Hüseyin Zülfüqari isə jurnalistlərə açıqlamasında bildirib ki, terror hadisələri nəticəsində ölənlərin sayı 16, yaralıların sayı isə 43 nəfərə çatıb. O, İran parlamentinə silahlı hücum edən şəxslərin qadın geyimində olduqlarını açıqlayıb. Stat, son illər terrorçu və təkfirçi qruplar bir neçə dəfə ölkənin siyasi atmosferini pozmağa çalışıblar. Son 1-2 ildə isə ölkənin milli əmniyyətini pozmaq cəhdi ilə ölkəyə daxil olan onlarla terrorçu dəstə və onların üzvləri əmniyyət qüvvələrimiz tərəfindən aşkarlanaraq yaxalanıb. Terrorçular adi vətəndaşların şəxsi problemləri ilə əlaqədar millət vəkilləri ilə görüşməsi üçün nəzərdə tutulmuş ümumi qapıdan parlament həyətinə daxil ola biliblər. Onlar hücum zamanı qadın geyimində olublar. Statın sonu. İranın Ali Milli Əmniyyət Şurasının nümayəndəsi Rıza Seyfullahi Tehranda terror hücumlarını İran əsilli şəxslərin həyata keçirdiyini söyləyib. Hücumu törədənlər əslən İranın müxtəlif bölgələrindən olan və Daiş terror qruplaşmasına qoşulan şəxslər olub, deyə Seyfullahi bildirib. Sepah Tehranda törədilən terror hücumlarında Səudiyyə Ərəbistanını günahlandırıb. Bu barədə Sepahın general-mayoru Hüseyn Salami deyib, o İranın terrorçulardan və onların dəstəkçilərindən intiqamını alacağını söyləyib. Milləti İran dərə hərəkət Ali Xamneyi isə bir qrup öyrənci ilə görüşərək ölkə parlamentinə və Ayetullah Xomeyni məqbərəsinə qarşı edilən silahlı hücumlara münasibət bildirib. Xamneyi öz çıxışında Daişin hökumətin iki mühüm qurumuna silahlı hücumunu əhəmiyyətsiz sayaraq onu hoqqabazlıq adlandırıb. Bugün baş verən bu hoqqabazlıqlar millətin iradəsinə təsir edə bilməyəcək. Bu kimi olaylar nəinki millətin, hətta ölkə rəsmilərinin də iradəsinə mənfi təsir edə bilməyəcək və İran xalqı tam gücü ilə yoluna davam edərək irəliyə gedəcək. Hamı bilməlidir ki, əgər İran İslam Cümhuriyyəti bu fitnələrin əsas mərkəzi sayılan yerdə, Suriyada dayanıb müqavimət göstərməsəydi, indi bu baxımdan ölkədə çoxlu çətinliyimiz və problemlərimiz olacaqdı. Allah qoysa bunların da kökü kəsiləcək. Azərbaycan Prezidenti İlham Əliyev də İran İslam Cümhuriyyətinin Prezidenti Həsən Ruhaniyə başsağlığı məktubu göndərib. Məktubda terrorla birgə mübarizənin vacibliyi vurğulanıb. Baş verən terror Rusiya Prezidenti Vladimir Putin və Birləşmiş Millətlər Təşkilatı tərəfindən də qınanılıb. Rəsmi Vaşinqton da Tehranda baş verən terror hücumunu pisləyib. Bu barədə Amerika Dövlət Departamentinin yaydığı açıqlamada bildirilir. Biz İran xalqına və hökumətinə dərin hüzünlə başsağlığı veririk. Qəlblərimiz İran xalqı ilə, dualarımız yaxınlarını itirənlərlə bir yerdədir. Müasir dünyada terrorizmə yer yoxdur, deyə məlumatda deyilir. Bundan əlavə Donald Trump məlum terror hadisəsi ilə bağlı başsağlığında İranı terrorçuluğa himayə etməkdə günahlandırıb. Bir daha qeyd edirik, terrorçuluğu dəstəkləyən ölkələr elə bu bəlanın qurbanıdır. Olur, deyə Trump vurğuluyub. İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif isə Amerika Prezidenti Donald Trumpın ölkəsində baş verən terror aktına reaksiyonu tənqid edib. Ağ Ev rəhbərinin İranı terrorizmin sponsoru və eyni zamanda qurbanı adlandırmasını İranın baş diplomatı ziddiyyətli bəyanat kimi dəyərləndirərək məhz Amerika və tərəfdaşlarının terroru dəstəklədiyini bildirib. Zərif İran xalqının Vaşinqtonun dostluq təklifini rədd etdiyini də diqqətə çatdırıb.